Bugün Türkiye Prezidenti Recep Tayyip Erdoğan Bakı'ya gelir. O, Bakı səfərindən əvvəl havalimanında mətbuat konferansı keçirib. Bu barədə Xəbər Global məlumat yayır. Türkiye Prezidenti qeyd edib ki, Azərbaycan Prezidenti İlham Əliyevin dəvəti ilə Azərbaycana rəsmi səfər çərçivəsində Bakı'ya gedir. Ermənistanın başlattığı hücumlardan sonra Şanlı Azərbaycan ordusu işğal altındakı Qarabağdakı torpaqlarını qorumaq üçün uğurla mübarizə apardı. Prezident Əliyevin güclü rəhbərliyi və Azərbaycan ordusunun qəhrəmanlığı bu uğura çatmaqda əsas amillərdir. Ermənilərin mülki əhalinin hədəf alan xain hücumlarına baxmayaraq, Azərbaycan ədalətli mübarizədən imtina etmədi. 44 gün davam edən çətin mübarizələrin sonuna həmd olsun. Bugün ulduz və hilal Qarabağ səmalarında qürurla dalğalanılır. 30 illik haqsızlığa son qoymağın sevinci yaşanır. İlk gündən itibarən əlimizdə olan bütün vasitələrlə Azərbaycanlı qardaşlarımızın ədalətli mübarizəsini dəstəklədik. Türkiyə lideri bildirib ki, sabah Bakıda keçiriləcək qələbə mərasimlərinə qatılaraq Azərbaycan xalqının sevincinə şərik olacaq. Azərbaycanın qələbəsi əməkdaşlığımızın daha da inkişafına zəmin yaratdı. Yenidən qurma işində Azərbaycanlı qardaşlarımızın yanında olacağıq, Erdoğan qeyd edib. O, epidemiyaya qarşı birgə səylərin də nəzərdən keçiriləcəyini vurğulayıb.